dostluq və düşmənçiliyi nəfsi istəklərə görə və ya yəni rəyə görə, insanın öz şəxsi rəylərinə görə bunu bina etməsi icazəli deyil. Məsələn, kimdənsə xoşun gəlmir, onunla düşmənçilik edirsən. Kimdənsə xoşun gəlir, Allahın düşməni daha, Allahın dininin düşməni, amma onun neysən, dostluq edirsən. Belə deyil yəni. Yəni, nəfsi istəyə, hava həvəsə qayıtmır yəni. Dəlilə qayıdır. Çünki şəriətdə əsasdır. Şəriətin əsasları da nədir? Hamısı möhkəm dəlillərlə qorunur, düzdürmü? Yəni, sənin havava, nəfsi istəyi və şəxsi fikri var, artıq orada yer yoxdur. Bu, o demək. Təkvir məsələsi də bax belədir. Şəxsi fikirlərlə, hava və həvəslə təkvir olunmur. Niyə? Çünki təkvir şər'i bir hökmdür. Şər'i hökm olduğuna görə mütləq şəriətdən ona nə olmalıdır? Dəlillər olmalıdır. Və həmçinin deyir, insan bu dostluq və düşmənçiliyi siyasi bir vəsiləyə, siyasi bir vəsitəyə də çevirməli deyil. İcazəli deyil bu. Və yaxud da ki, məsəl üçün, qazanç qazanmaq üçün, mənfəət əldə etmək üçün vələ vəlbaranı vasitə eləyə bilməz. Çünki deyir, bu vələ vəlbara, dostluq və düşmənçilik nədir? Dindir. Və onun əhkamları da deyir, nədir? Dəlillərə tabidir. Deyir, artıq bir çox dəlillərdir, ona dəlalət edir ki, kafirlərlə dostluq etməyin elə növləri var ki, elə kafirlərlə dostluq eləməyin elə növləri var ki, o insanı imandan çıxarır, imanlı pozur. Və eləsi də var ki, imanı naqisləşdirir. Səni dindən çıxartmır, küfrə salmır. Eləsi də var ki, heç insan ona görə məsuliyyət daşımır. Kafirlərlə dostluq eləməyin elə növü var ki, insanı dindən çıxarır. Eləsi var ki, insanın imanı naqisləşdirir, amma dindən çıxartmır. Eləsi var ki, heç bir problem yoxdur. Ona görə məsuliyyət daşımır. Əməllə deyən qudul iman, dinli pozana, imanı pozana gəldikdə isə deyir, yəni kafirlərlə dostluq eləyir və bu həmçinin insanın eyni dindən çıxarır. Bu hansıdır? Hubbul küffəri li dinihim. Kafirləri dininə görə sevməkdir bu. Ən yuhibbəl muslimul kafirə li dinihi. Bir müsəlman, bir kafiri dininə görə sevir. Fəhəzə yuxalifu l-İslam bil kulliyyə. Bu da deyir, İslama bütünlüklə müxalifdir. İslama bu cür sevgi bütünlüklə müxalifdir. Və yuxricul insan minən İslam. İnsanı deyir, İslamdan çıxarır bu cür sevgi. Fələv ənəl insan qal, məsələn deyir, bir insan deyərsə, indi misal gətirir. Ənə uhibbu ğayrəl muslimin. Bir müsəlman deyir ki, mən kafirləri sevirəm, liənnə dinəhum fihi hurriyyə. Çünki onların dinində azadlıq var. Bir müsəlmandır, deyir ki, mən kafirləri sevirəm. Avropa, Amerika, Rusiya və s. Deyir, çünki onlarda, deyir, onların, bax, söhbətə bax, لِأَنَّ دِينَهُمْ ف۪يهِ هُرِّيَّ Çünki onların dinində hürriyyət var, azadlıq var. دِينُهُمْ ف۪يهِ كَذَا وَكَذَا Başlayı danışır, onların dinində belədir, onların dinində belədir. وَلِعَذُ بِاللَّهِ Allaha sığınırıq, deyir, bu küfürdür, deyir. Bu küfürdür. وَهَذَا اِتَّفَقَ عَلَيْهِ اُلَمَا Və alimlər bunun üzərində ittifak ediblər. Bunun, bu cür sevginin kafirləri bu formada sevməyin küfür olmasında alimlər ittifak ediblər. وَلَمْ يَخْتَلِفُوا ف۪يهِ Heç bir ixtilaf yoxdur burada. فَبِالْاِجْمَعِ هُوَ كُفْرٌ Bu, icma ilə küfürdür. Əgər bir müsəlman deyərsə ki, mən kafirləri sevirəm və sevməyin səbəbi də nədir? Onların dini. Dinlərinə görə sevir. Deyir, çünki onların dinində hürriyyət var, azadlıq var. Yəni, şübhəsiz ki, bu onun düşüncə tərzinə görə azadlıqdır. Əsl azadlıq İslamdadır. Digər yəni, dinlərdəki o azadlıq dedikləri nədir? Yəni, hamısı nədir? Nəfsi istəklərdir. Deyir ki, mən onların dinini sevirəm. Çünki orada hürriyyət var. Əslində bu nəyi sevir? Bu, nəfsi istəklərini sevir yəni. Öz nəfsi istəklərini tapır. Və bu da nədir? Küfürdür. İkinci qism isə nədir? Hubbul kafiri min əcli məsiyyətin fi. Və bunları yadınızda saxlayın, qardaşlar. Və birinci nədir? Dininə görə sevmək. İkinci, kafiri onun etdiyi asiliyə görə sevmək. İçində olduğu asiliyə, günahına görə sevmək. Fələv ənə muslimən qal, məsələ deyir, bir müsəlman deyərsə, Ənə uhibbu fulənən minəl küffər Mən kafirlərdən filan kəsi sevirəm Dininə görə sevmir Etdiyi günaha görə sevir Məsələn deyir Mislu mə yəqəl ən min bədil muslim Bəzi müsəlmanların deyir düşdüyü problem ki Məsələn, bəzi müsəlmanlar
Ne dinler? Tecidu yuhibbu ba'del mutribinel garbiyyin. Bazı deyir, gerbde olan musikçileri sevirler deyir. Gerb, müğennileri vs. sevirler. Ve yekul ana hubbu fulanen. Ben deyir, fulan kəsi sevirəm. Hansı bir məşhur müğennidir, tutaq ki. لِأَنَّ صَوْتَهُ وَاللّٰهِ حَسَنٍ Çünkü deyir, onun səsi deyir, gözəldir. Həqiqətən, vallahi onun səsi deyir, gözəldir, mən deyir, onu sevirəm. وَيُحِبُّ هَذَا الرَّاقِسَ الْكَبِيرِ لِرَقْصِهِ Məyən bir rəqs eləyəni var, rəqs eləyən tutaq, onu sevir. Rəqsinə görə, o oynamasına görə. Və bu deyir, onun həqiqətlidir, onun etdiyi günaha görə sevir, deyir. هَذَا لَمْ يَنْدُرْ اِلَى دِينِهِ Bu onun deyir, dininə heç baxmırdı, yəni dininə görə sevmir onu. Etdiyi günaha görə sevir yani. Yani hemen o müsəlman üçün, o sevən müsəlman üçün. Fərqi yoxdur. Hemen o mahnını oxuyan, hemen o rəqs eləyən, George adlandırılsın və Əhməd adlandırılsın. Onun üçün fərqi yoxdur. Adının, dininin. O müsəlman üçün fərqi yoxdur. Müsəlman deyir, hemen o müsəlman nə deyir? Hemen o kafiri sevir. Amma nəyinə görə? Etdiyi asiliyə görə. Hemen o əməlinə görə. Bu da deyir, icazəli deyil. Ve huve haramun bittifaqil ulemə. Bu cür sevgidir, alimlerin ittifakı ilə haramdır. Haramdır. Liannel hubbe lil ma'siyə la yecuzu ve lev kânel mehbub muslimen. Deyir, çünkü deyir, günaha göre sevmek deyir, icazəlidir. Hatta o sevilen müsəlman olsa belə. Tutaq ki, müsəlmandır, mahnı oxuyur, rəqs edir. Onu sevmek icazəli deyil. Hatta müsəlman olsa belə. Yani kafir daha da şiddetli. Kafiri de olmaz. Lakin hada la yanqutul iman. Ancak bu ne eləmir? İmanı pozmur. Bax fərqə bax. Birincisi dininə görə sevirdi. Ki onların dinində hürriyet var, azadlıq var, belə belə sevirdi onu. Düzdür? Bu dini pozur. Bu dini pozur. Yəni çünki o kafiri dininə görə sevir. Bu isə kafiri etdiyi asiliyə, günahına görə sevir. Bu cür sevgi müsəlmana da qadağandır. Hətta müsəlman olsa belə, bu rəqs eləyən, məsələ üçün, bu mahnı oxuyan və s. digər günahlar da bura daxildir. Sadəcə burada məşhurlarını şeyh misal olaraq çəkib. Günahdır. Məsələ, əsli günah olan istənilən bir əməl sahibini sevmək olmaz. Çünki bu nədir? Allaha asilikdir. Allaha asili edən sevilməz. Həmən o asiliyinə görə yəni. O asiliyi etdiyinə görə sevilməz. Amma nədir bugün? Məyən müsəlmanlar var ki, Allah onları islah eləsin, bizi də sabit eləsin. Nə edirlər? Məsəl üçün, asilik eləyən kafiri sevir. İmin o asiliyinə görə. Bu günahdır, haramdır. Amma küfür deyil yəni, dindən çıxartmış. Əl-qismus təlis. Üçüncü qism odur ki, Ən yuhibbəl kafirə li maslahətin dünyaviyyə. Hər hansı bir dünyavi məsləhətə görə kafiri sevmək. Mənfəətə görə, məsləhətə görə, faydaya görə, qazanca görə və s. Və hədə haram. Bu da deyir haramdır. Bu da haramdır. Və buna da dəli nədir? Hatib ibn Əbi Bəltağının Məkkə kafirlərinə yazması. Məşhur qissədir. Hatib ibn Əbi Bəltağ nə eləmişdi? Peyğəmbər sallallahu aleyhi və səlləmin Məkkəyə hücuma hazırlaşdığını, Məkkəyə hücum edəcəyini kafirlərə yazaraq bildirmək istəmişdi. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir, adətindən idi ki, o hər hansı bir bölgəyə hücuma hazırlaşarkən bunu gizlədirdi deyir. Kafirlərə hücuma gedəndə bunu gizli edirdi. Hətta lə yəstəiddəl kuffar lə. Yəni hətta yəni kafirlər həmən hazırlaşmasınlar deyənə. Peyğəmbər sallallahu aleyhi ve sellem hücumunu qabaqdan bilib buna hazırlaşmasın deyənə. Yəni bu da hərbdə şeydir də bir taktikadır. Gizli eləyirdi. Hatib həmən o Məkkə müşriklərinə bir dənə yazı yazır və onlara xəbər verir ki, yəni yazıda xəbər verir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem Məkkəyə hücum edəcək. Və bunu edərkən də məqsədi nə idi? Məkkədə olan əhlini qorumaq. Nədir bu? Dünyavi mənfəət. Dünyavi mənfəətinə görə bunu edir. Məkkədə ailəsi var idi, onları qorumaq üçün bunu etmişdi. Və bəəzə bihi mə imraətin və əqtəhə mələn. Və bunu deyir, bir dənə qadınla bu yazını göndərir və həmən qadına da mal verir. Məyən bir məbləğ verir ki, mal verir ki, həmən yazını Məkkə müşriklərinə çatdırsın. Və həmən qadın da deyir, o yazını götürür və bükür
Və deyir, onu deyir, saçının deyir, hörgücünə, saçındakı hörüyə qoyur, bükür kağızı, saçının hörüyündə gizlədir. Və deyir, çıxır gedir. Mədinədən çıxır. Deyir, Peyğəmbər s.ə.v-də Alini, radiyallahu anhu, Zübeyir və Miqdəd. Üç dənə sahabə deyir ki, gedin, həmən o qadına çatın. Və məhə kitabun fəxuduhu minhə. Və onda deyir, kitab var, yəni yazı var, bir yazı var. Onu deyir, ondan alın. Peyğəmbər s.ə.v kimə deyir? Aliyə, Zübeyrə, bir də Miqdədə. Deyir, biz deyir, atları deyir, atlarımızla sürətli çaparaq, tələskən davran, tələsərək deyir, neynə deyik? Həmən o deyir, bağa çatdıq. Hansı bağ? Xax bağı. Ravlatı bağı, xax bağı. Bir də, yəni, çatdıq və bir də həmən o gördük ki, həmən o taxt, yəni taxtın yanındayıq. Yəni həmən o heyvanın üstündə taxt, həmən onun deyir yanındayıq. Fəqulnə əxrici əl-kitəb. Və yəni həmən o qadını tapdıq, həmən taxtın içərisində də qadın. Tapdıq deyir onu bağda. Mədinədən 12 mil aralıda. Deyir ona dedik ki, yazını çıxart. Bax. Fəqalət, mə məyə min kitəb. Məndə deyir, heç bir yazı yoxdur. Qadın deyir ki, məndə heç bir yazı yoxdur. Gizli bir şeydir də. Biz deyir, dedik ki, Əli radiyallahu anh deyir ki, biz ona deyir, dedik ki, ya sən yazını çıxaracaqsan, verəcəksən bizə. Ya da ki, biz sənin paltarlarını çıxaracaq. Yəni, burada, baxın, bir çox ibrətlər var. Artıq bunlar yəqin bilirdilər. Qadın sirli bir iş görürdü. Gizli bir iş. Hatib radiyallahu anh gizli bir şəkildə yazını yazıb qadına vermişdi, razılaşmışlar, pul da vermişdi. Qadın da istəyirdi ki, onu çatdırsın. İkisi arasında olan gizli bir iş idi. Heç kim bilmirdi. Amma Peyğəmbər s.ə.v vəhiy ona bu xəbər gəlir və sahabələrin də burada Peyğəmbərə tabiçiliyinə baxın, ona imanına baxın. Peyğəmbər deyir, gedin, filan yerdə taxtın içərisində qadın var, mini üzərində. Onda yazı var, o yazını alın, gəlin. Və sahabələr də gəlirlər. Artıq heç bir şəkilləri, şübhələri yoxdur. Yəqin bir şəkildə. Yəqindilər ki, o qadında yazı var. Qadın inkar edir. Deyir, yox, yoxdur məndə yazı. Deyir, gör nə qədər yəqindilər ki. Deyirlər ki, ya yazını bizə verərsən, ya da biz sənin paltarlarını çıxaracaq. Yəni, bu nədir? Yəni, bir, yəni demək istəyirlər ki, yəni, biz 100% bilirik ki, səndə var. Yəqindilər. Burada bir çox ibrətlər var, ha, qardaşlar. Bu hədisdə bir çox ibrətlər var. Və təbən əl-mər'atəl hurra, Şeyx Süleyman deyir ki, yəni, azad bir qadın idi, deyir, şübhəsiz ki, o da. Ləm tarda ən tükşifə ənhə, yəni, paltarlarının çıxarılmasına heç vaxt icrazı olmazdı bu şey, yəni. Nəyir? Fəxrəcəthu min iqasihə, saçının o hörgünü bağlayan ip olmur, saçı hörürlər, hörürlər qadınlar, düzdür, müəyyən bir hissəsində iplə bağlayırlar. Həmən o ipin arasından, deyir, o yazını çıxarır. Yəni, çox bir, böyük bir kağıza ehtiyac olmurdu. 2-3 dənə kəlimədir yazılıb ona. Balaca bir şeydir. Saçını da arasına qoymuşdu. Yəni, o da ehtiyatı davranıb. Amma görəndə ki, sahabələr gəliblər, o boyda yolu gəlib, onu tapıblar, yerini dəqiq bilirlər və qəti bir şəkildə deyirlər ki, çıxart kağızı, artıq nə edir? Yəni, o saçın arasından onu çıxardır, verir. Yəni, ən gizli bir yer kimi bir şeydir, saçın arasında. Gör, necə gizli bir yer. Oradan çıxardır. Görür ki, artıq bunlar 100% bilirlər kağızı. Çıxardır kağızı, verir onlara. Fətəynə bihi Rasulullah sallallahu aleyhi sələm. Və biz də deyir onu, həmən o kağızı gətirdik Peyğəmbər sallallahu aleyhi sələmə. Fəidə fi min hatibi nəbi balta. Deyir, ondadır yazılmışdı ki, kağızda hatibi nəbi baltadan. Sahabədən, adını da yazıb ora. İlə unəsi minəl müşrikin min əhlil Məkkə yuxbiruhum bi ba'di əmri Rasulullah sallallahu aleyhi ve sellem. Və orada deyir, Hatib ibn Əbi Baltadan bəzi Məkkə əhlindən bəzi müşriklərə yəni yönləndirmişdi bu yazını və orada deyir, Peyğəmbər sallallahu aleyhi ve sellemin bəzi işlərindən xəbər verirdi. Bəzi işlərindən xəbər verir. Onlar da ən mühümü nədir? Peyğəmbər sallallahu aleyhi ve sellemin Məkkəyə hücum edəcəyindən. Fəqalən nəbiyyü sallallahu aleyhi ve sellem. Peyğəmbər sallallahu aleyhi ve sellem Hatib radiyallahu anhu Hatib radiyallahu anhu dedi Ya Hatib Mə hədə Ey Hatib Bu nədir? Sahabəni soruşur Bu nədir? Və fil həqiqə İrsal Hatib radiyallahu anhu Zəlikəl kitəfihi nəvi iyanəti ələn nəbiyyə sallallahu aleyhi ve sellem Və bir, bu deyir işin gerçəkliyində Yəni Hatibin
Peyğəmbər sallallahu aleyhi ve sellem'in xəbərini müşriklərə göndərməsini həmən bu yazıda Peyğəmbər sallallahu aleyhi ve sellem'e qarşı müəyyən bir yəni müşriklərlə yardımlaşma var yəni. Peyğəmbərə qarşı. Peyğəmbərə qarşı eləyib də bunu. Xəbəri, bu xəbər verməsində nə var? Peyğəmbərə qarşı yardımlaşma var. Qaləl uləmə. Alimlər deyirlər ki, "Hədə yaxudu hukmul muvaddətu lil kuffar." Bu cür əməl, yəni peyğəmbərə qarşı kafirlərə, kafirlərin xeyrinə, peyğəmbərə qarşı, yəni bir xəbərləşmə eləmək, bir yardımlaşma nədir? Bu kafirlərlə dostluq eləməkdir. Bu haramdır və küfürdür. Peyğəmbərə qarşı nədir? Bir növ düşmənçilikdir, əksinə nədir? Kafirlərə dostluq eləməkdir. Yəni peyğəmbərin sirrini, xəbərini verirsən sən kafirə. Faqala Hatib radiyallahu anhu. Hatib radiyallahu anhu deyir ki, "Ya Rasulullah, la ta'cel alayya." Ey Allahın elçisi, mənə məhkumda yəni hökm verməyə tez tələsmə. Deyir, mən deyir, Qureyşə bağlı onlarla yəni dost bir adamam. Amma deyir, mən onların özlərindən deyildim yəni. Yəni onlarla yəni dost olmuşam, amma onlardan olmamışam. Yəni heç bir qohumluq əlaqəm yoxdur. Qureyşdən də deyiləm. Sadəcə onlarla bağlı yaşayıb, onların yanında olub. Sənin yanında olan o mühacirlər ki var sənin yanında Peyğəmbər sallallahu əleyhi və səlləmə deyir. Onların deyir, Məkkədə qohumları var. Onların Məkkədə yaxınları var, qohumları var. Yahmun biha ahlihim və əmvaləhum. Onlar deyir, onun yaxınları, qohumları, Məkkədə sənin yanında olan mühacirlərin, o Məkkədə olan qohumları, o mühacirlərin malını və ailəsini qoruyurlar. Orada olan yaxınlarını, qohumlarını qoruyurlar. Mallarını qoruyurlar. Mən də deyir, onlarla nəsəb cəhətdən bir yaxınlığım olmadığı üçün, mən istədim ki, onlarla yaxınlaşmaq üçün, onlarla bir, yəni mənə dəstək olmaları üçün bir yaxınlığım olsun bununla. Bu əməlimlə yəni. Və mən fəaltu kufran və lə irtidən. Mən deyir bunu küfr olaraq və dindən dönərək deyir etməmişəm. Mürtəddik eləyərək eləməmişəm yəni. Bu yazı göndərməyim yəni, mən onlara xəbər verməyim. Mürtəd olduğuma görə və ya dindən çıxdığıma, küfr etdiyimə görə deyil. Mən sadəcə bunu etmişəm ki, qoy onlar mənə dəstək olsunlar. Nə də ki, bunu mən İslamdan sonra, İslama daxil olduqdan sonra küfrlə razılaşdığım üçün, küfrə razı qaldığım üçün etməmişəm. Fəqalə Rasulullah s.a.v. Peyğəmbər s.a.v. dedi ki, qad sadaqakum. O deyir, sizə düz dedi. Peyğəmbər də vəhi ilə ona bilir Allahdan. Xəbərlər gəlir. Və deyir ki, o sizə deyir, düz dedi. Yəni, həqiqətən, Hatib radiyallahu anhu bu əməlini İslamdan üz döndərdiyinə görə etməmişdi. Küfrü sevdiyinə görə etməmişdi. Sadəcə bir dənə səbəb var idi. Ona nədir? Məkkədə olan ailəsini qorumaq üçün bunu etmişdi. Ki, yəni, müşriklər bunu özlərinə dost sansınlar və onun ailəsinə zərər toxundurmasınlar. Ömər radiyallahu anhu deyir ki, "Ya Rasulullah, ey Allahın elçisi, dəni adrib unuqa hədəl münafiq." Ey Allahın elçisi deyir, icazə verir, bu münafiqi deyir, boynunu vurum deyir. Fəqalə nəbiyyü sallallahu aleyhi ve sellem, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, "İnnəhu qad şəhidə bədra." O deyir, Bədr dövüşündə deyir, iştirak edib. Allah Azza ve Celle deyir, Bədr əhlinə deyir, baxdı və onlara deyir, dedi ki, "İ'məlu mə şi'tum, fəqad ğafartu ləkum." Nə istəyirsiniz edin, artıq mən sizi bağışlamışam. Bədr əhlinə belə demişdi, deyir. Və Hatib ibn Əbi Baltada nədir? Baltaa, həmən o Bədr savaşında iştirak edən sahabələrdən idi. Radiyallahu anhu. Və huna Hatib radiyallahu anhu fəalə fiilən yuxalifu l-vəla'il Rasulillahi sallallahu aleyhi ve sellem. Və burada deyir, Hatib Peyğəmbər sallallahu aleyhi ve sellemə dostluğa zidd olan bir əməl etmişdi. Peyğəmbərə olan dostluğa müxalif bir hərəkət etmişdi. Vəl-bəra'u minəl kuffar. Və həmçinin kafirlərlə düşmənçilik etməyə də müxalif hərəkət etmişdi. Yəni, Hatib ibn Əbi Baltaa nə eləmişdi? Peyğəmbərə dostluğa, kafirləyə də düşmənçilik etməyə müxalif bir əməl etmişdi. Əsl nədir? Peyğəmbərə dostluq eləməlisən və kafirlərə düşmənçilik eləməlisən. Və Hatib ibn əməli isə nə idi? Bu ikisinə də zidd idi. Yəni onun etdiyi əməl peyğəmbərə dostluq deyil bu. Və həmçinin kafirlərə düşmənçilik deyil. Əksinə nə deyil? Kafirlərə yardım eləmək peyğəmbərə əksinə çıxmaqdır.
Lakinnehu ma faala zalika illa li maslahati dunyawiyye. Anca dir Hatim bin Abi Balta'a bunu dir ancak dünya menfaatine göre etmişti. Bunu ancak bak incelik burasındadır ki o bu amelini dünyavi menfaatine göre etmişti. La li dinihim. Onların dinine göre etmemişti. Yani kafirlerin dinine göre etmemişti bunu. Birinci iki kısmı okumuştuk. Neydi? Kafirlerin dinine göre veya mesela üçün, ikinci neydi? Asiliye göre sevmek kafirleri. Hatib'in emelinde hiçbiri yok idi. Ne onların dinine göre bunu etmemişti. Ne de ki asiliye göre bunu etmemişti. Onun ettiği ancak neydi? Dünya meselahatine göre idi. Dünya menfaatine göre bunu etmişti. O da neydi? Ailesinin korunması için. Ona göre deyir, onun feili deyir küfür olmur. Onun ettiği feil küfür değildi. Deyir çünkü deyir, onun ettiği emel küfür olsaydı Allah onu hiç vakit bağışlamazdı. Aslen onun ettiği emel küfür olsaydı Allah onu bağışlamazdı. La bi sebebi Bedir'in ve la bi gayri. Ne Bedir'e göre ne de ki başka sebebe göre. Yani Bedir savaşına göre ne de başka bir sebebe göre Allah onu bağışlamazdı. Fallahu la yagfiru şirke ebeden illa en yetuba sahibu. Allah diyor şirki sahibi tövbe etmeden hiç vakit bağışlamır. Allah şirki bağışlamır ancak sahibi tövbe etmesi istisnadır. Fedelle ala ennehu ma'siyah. Ve bu da diyor ona delalet dedi ki Hatib'in emeli asilik idi. Küfür değildi. Asilik idi. Lianne nebiyye sallallahu aleyhi ve sellem kal. Çünkü diyor Peygamber sallallahu aleyhi ve sellem deyir ki Allah diyor Bedir ehline baktı ve dedi ki siz ne istirse edin ben sizdir bağışladım. Bu ne oldu? Üçüncü kısım. Birinci kısım dinlerine göre. Kafirin dinine göre sevir. Bu küfürdü. İnsanı dinden çıkarır. İkinci kısım kafirin ettiği asiliye göre. Onu sevmek bu dinden çıkartmır. Ama imanı nankısleştirir. Böyük günahdır. Haramdır. İcmayla haramdır. Üçüncü kısım dünyavi məsləhətə göre. Dünyavi bir mənfəətə göre. Bu üç kısım indi de gəlir dördüncü kısım. Dördüncü kısım nədir? En yuhibbel muslimu kafirə li emri mubah. Bir müsəlman, bir kafiri mübah bir işe göre, əslində günah olmayan bir işe göre deyir sevməsi.